Bu çölde iş van bilirler çekilir. Hayır, bay. Al ışıklar sönüp Cemşir. Işıklar sönüp yer kürəsi dağılma ərəfəsindədir. Bizdə şam var, artıq yandırdıq, yaşayacağıq. Demək bu Azərbaycanlılar belə fikirləşirlər ki, bir dənə şam almağına onlar özlərini xilas eləyəcəklər. Gələcək məscidin həyatlarını təmin edəcəklər və makaron. Çox maraqlıdır onlar o makaronu şamın üstünə tutub bişirəcəklər, yoxsa qaynadacaqlar haradasa. Və mənə bu şam məsələsi başqa bir şey yadına salır. Şam tutmaq Azərbaycanlılarda belə bir ifadə var. Yəni bəlkə oradan qaynaqlanıb bunların Şama olan sevgisi. Demək olar ki, mağazalarda şam yoxdur. Belə antikvar antikvar şamlar satırlar, satıcılar orada. Və məndə də belə bir fikir yarandı ki, çox gedirmişik biz. Gərək xeyli partiya şam sipariş verib satardıq bu adamlara. Heç olmasa biraz yeni il qabağı qazancımız olar. Amma bunu eləməmişik, eybi yoxdur da. Keçək bu 21 dekabr məsələsinə gəlir. Ümumiyyətlə bu Maya təqvimi, bu kim tapıb onu, hardan çıxardıblar, kim oxuyub. Adamlar var, heç əlifbanı bilmir, amma artıq bu təqvimdən xəbərləri var. Mənə elə gəlir ki, biraz xeyri var bu insanların maariflənməsinə, nəyə görə? Artıq oxumağa cəhd eləyə bilərlər də Maya təqvimi, eşidəcəklər, hə, təqvim bu hardadır, hardansa oxumaq lazımdır da bunu. İkinci bir tərəfdən də yenə də bu Adamların sırf özünü xilas eləmə. Əgər dünya dağılacaqsa, sən harada yaşayasın? Belə kosmosa uçub gedəcəklərmi bunlar? Yerin altında mı davam edəcək həyatına? Azərbaycanlılar necə? Yenə irti gedəcəklərmi? Yas yerində, məsəl üçün, yəni, danalar kəsiləcək kütləvi şəkildə, yeyib içmək. Belə bir şeylər onlar eləyəcəklər, yoxsa yox, bunları yəni mən bilmirəm, amma onu bilirəm ki, sizi şam xilas eləməyəcək ki, olsa olsa sizi qaranlıqda bir balaca əlinizi ora bura atmağa yardım edir. Başqa heç bir şey sizə kömək eləməyəcək şamda. Hələlik bu qədər də bundan. Sonra nəyəsə gəlsə başıma deyərəm onunla.